kuşu kaça sensiz bir Azerbaycan. Hoş günleri git bir müddet hayalımda Azerbaycan. Gönlüm kuşu kaça sensiz bir Azerbaycan. Hoş günleri git bir müddet. Düşsem de ben eşkiniyle yaşayıram. Yaralanmış kalbim kimi kalbim İran Azerbaycan. Azatlıktır bize melem sene derman Azerbaycan. Dur ayağa ya azat ol yatağım ya Azerbaycan. Sanısının Mehdi Koxyanın anasına qaba cavabı. Qoyun aclıq aksiyasında ölsün. Fars hakimiyyətinin Məlikan şəhərindəki dastanı rejimin mərqada yerləşən zindanında dodaqlarını tikərək aclıq aksiyasına başlayan Güney Azərbaycanlı milli mədəni fəal Mehdi Koxyanın anasına oğlunun vəziyyəti ilə bağlı nalayiq cavab verərək deyib, qoyun aclıq aksiyasında ölsün. Güney Azərbaycanlı fəalın aclıq aksiyası keçirməsi ilə onun vəziyyətinin ağırlaşmasına səbəb olub. Zindandan falan ailəsinə zəng edən bir şəxs Mehdi Koxyanın tezliklə müalicə olunmasına ehtiyac olduğunu vurğulayaraq,
onun acil aksiyasının 5-ci günündə kliniçə aparılmasına icazə verilmədiyini bildirib. Onun sözlərinə görə bədəninə su çatışmamazlığına yaranan fal qısa müddətdə bir neçə kilo çəki itirib. Azərbaycanlı falın ailəsi isə onun vəziyyəti ilə bağlı məlumat almaq məqsədi ilə rejimin mərəkanda yerləşən Dastanına müracaat edib. Lakin Dastan qeyri-insani şəkildə davranmış və sərt cavab vermişdir. Qeyd edək ki, Azərbaycanlı fal Mehdi Koxyanın xəstəliyi ilə bağlı müraxəsiyə buraxılmaması və xəstəxanada müalicə olunmasına icazə verilmədiyinə etiraz olaraq Juyan ayının 31-də dodaqlarını tikərək aclıq aksiyasına başlayıb. O, bundan sonra saxlandığı mərağada zindanın qarantinə bölümünə köçürülmüşdür. Azərbaycanlı fal ilk tutuqlandığı vaxtlərdə ağır şəraitdə olan kameralı infiradda saxlanılıb. Ona görə də onun bədəninə bir neçə yerdən ufurat yaranıb. Xəstəliyi getdikcə dərinləşən Koxyanın xəstəxanada müalicə olunmasına şəhər dastanının mane olduğu bildirilir. Məktəbə yazılanların fars dili imtihanına etiraz etdiyi üçün tutuqlanan Kazım Əzimi 200 milyon tümənlik vəsiqə qarşılığında zaminə buraxıldı. Fars hakimiyyətinin layihəsinə etiraz edən Güney Azərbaycanlı fal, fars hakimiyyəti tərəfindən şərlənərək sistem əleyhinə təbliğat və yalan məlumatlar yaymaqla ittiham edilib. Qeyd edək ki, fars hakimiyyətinin belə örgütü layihəsinə görə Azərbaycanlı falı tutuqlaması özü açıq şəkildə Güney Azərbaycanın işğal edildiyini nümayiş etdirməkdadır. Fars hakimiyyəti Güney Azərbaycanlı fal Mustafa Pərvinini təcrid nəzər məhkəməsinə çağırdı. Saf TV-nin mətbuat mərkəzində daxil olan məlumata görə fars hakimiyyəti Azərbaycanlı milli mədəni fal Mustafa Pərvinini Ərdəbildə yerləşən təcrid nəzər məhkəməsinə çağırdı. Məhkəmənin mesaj, yəni SMS formada göndərilən çağırışına görə, fal özünü müdafiə etmək üçün Ağustosun 14-də təcrid nəzər məhkəməsinin 1-ci şöbəsinə müracaat etməlidir. Qeyd edək ki, Azərbaycanlı fal bundan əvvəl rejimin Ərdəbildə yerləşən 2 nümaralı məhkəməsinin 101-ci şöbəsinə dövlət mülkiyyətinə ziyan vurma, yəni ayaq zərbələri ilə polis maşınına vurulan ziyan ittihamı ilə 3 ay həbsə məhkum edilmişdir. Fars hakimiyyətinin polisi falı şərlənmiş və ona qarşı iddia qaldırıb və falı həbsə məhkum etmişdir. Həbs hükmünün çıxarılmasında hakimiyyətin Ərdəbildə yerləşən İttilaat İdarəsi Juyan ayında falın dosyası ilə bağlı təqdim etdikləri hesabatlarda xüsusi rol oynayıb. Mustafa Denizli bəzi futbolcuların İranə gəlmək istəmədiyini etiraf etdi. Fars hakimiyyətinin xoşagəlməz siyasətinə görə Güney Azərbaycanın Tiraktor takımına futbolcu cəlb etməklə çətinlik çəkən Denizli bəzi futbolcuların İranə gəlmək istəmədiyini etiraf edib. Məşhur türkiyəli mürəbbi Tiraktoru yenidən rəqibləri arasında şampiyonluğa çatdırmaq istədiyini bildirib. Liga bərtər başlanğıcını gecişdirdiyinə görə çox tənqid olunan taza mürəbbi Mustafa Denizli İran ligində ən hazırlıqlı takımlardan birinə sahib olduğuna inandığını və takımın şampiyonluq üçün əsas iddialardan biri ola biləcəyini deyib. Ligə başlamaq üçün belə bir gedişmək gözləmirdim və bu mütləq taxımın ziyanına olacaq. Bu gedişmə taxımın proqramlarının dəyişdirməsinə və oyunçular üçün zərərə səbəb olacaq. Ligin başlama tarixi Mordadın 5-də olmalı idi ki, Mordadın 10-una dəyişdirildi və açılış oyununun oynanılacağı elan edildi. Fərqli oyunlarda oynaya biləcək yaxşı oyunçularım var, amma ümumilikdə zamanı sıxışdırma heç bir taxım üçün yaxşı deyil deyə Denizli vurğulayıb. Qalan fürsətdə 2 oyuncu cəlb etmək niyyətindəyik. Bəziləri bahalıdır, bəzi oyuncular İranə gəlmək istəmir və bu məsələ isə transfer işimizi çətinləşdirdi. Şampiyonluq vəd etmirəm, amma taxımla birlikdə bütün səyimizlə ligə bərtər və cəmi həsviyə gedib hər ikisini qazanmağı hədəfə almışıq. 14 xanım hüquqlara fəalı Əli Xameneyə istifa tələb ediblər. Fəallar bu il Juyan ayında 14 mədəni fəalın oxşar tələbinə çıxış etdiyinə toxunaraq, bəyanatda bildiriblər, dini quruluşun ərşahlıq baxış nəticəsində insanı dəyərlərimizi məhv edən və xanımlara qarşı çıxılan cinsiyyət ayrımcılığına ehtiyac olaraq ayağa qalxırıq və İslam Cümhuriyyətinin yeni bir anayasaya tam keçidə tələb edirik. Onlar ayrıca vurğulayıb ki, İngilabdan və İslam Cümhuriyyəti rejiminin qurulmasından sonra biz İran xanımları əsas və insana hüquqlarımızın bir çoxundan məhrum edilmişik və bu cinsi ayrı seçkiliyə etiraz edən hər kəs təhqirlərə, fiziki zorakılığa, həbslərə, hətta bir sıra hallarda işkəncələrə və edamlara məruz qalıb. Sözü gedən 14 xanım fəal yaydıqları açıqlamada mədəni və kültürəl qaydada bu mübarizəni İslam Cümhuriyyətinə yox deməklə, devam etdirməklə qərarlı olduqlarını bəyan ediblər.
Bəyanata imzalayanlar Şəhlə İntisari, Nüsrət Behişti, Firişti Təsvibi, Pərva Patidə, Qiti Purfasil, İzzət Səvadi Hisar, Zəhra Cəmili, Şəhrə Cəhambin, Fatımə Səpəhri, Məryəm Süleymani, Susan Tahirxani, Fərəncis Məzlum, Nərcis Mənsuri və Kimya Nuruzi Sabirdir. Xamenənin istifası ilə bağlı əvvəlki bəyanatı imzalayan 14 nəfərdən indiyənədən ən az ikisi həbs olunub. Daha bir neçəsi isə təhdid mesajları alıb və ya hücuma məruz qalıb. Dərdi dərd olmuş elində mənə. Ağladım bir naşı güləndə mənə. Heç kim ağlamasın öləndə mənə. Mən heç vaxt, heç zaman ölmərəm daha. Azad qardaşım var, onunla xoşam. Mən gərək sahili sahilə qoşam. İki bölünməkdən elə qorxmuşam. Çöpü də ikiyə bölmərəm daha. İki əsrə yaxın, böyük Azərbaycan torpaqları İkiyə bölünüb. Xalqımıza otaylı, utaylı adı qoyulub. İllər tikanlı məftillər millətimizin, xalqımızın, coğrafiyamızın arasında çəkilib və onu gah ruslaşdırmaya, gah faslaşdırmaya çalışdırıb. Amma buna baxmayaraq, Azərbaycan xalqının mübarizə yolu, birləşmə yolu, pütövləşmə yolu hala bu günə qədər, 21-ci əsrə qədər davam edir. Amma pütövləşməkdən danışanda, birləşməkdən danışanda bir millət hansı bir mərhələyə çatmalıdır ki, pütövləşə bilsin, ayrılan bir millət, bir-birinə həsrət qalan bir millət. Vahid bir millətin yaranması üçün uğurlu bir millətləşmə sürəci gərəkdir. Millətləşmənin ilk işi vahid bir milli kimlik şuurunu formalaşdırmadır və bu milli kimlik şuurunu formalaşdırma xalqların içində, o cümlədən Azərbaycan xalqının içində milli hərəkətin boynundadır. Amma millətləşmənin qarşısında iç və dış əngəllər vardır ki, bu millətləşmə və formalaşmanın gücünü ya azaldır, ya işini təxirə salır. O cümlədən, günləri, Güney Azərbaycan Milli Hərəkətində güneycilik və quzeycilik məsələsini bir əngəl kimi saya bilmir. Güneycilik və quzeycilik məsələsi Güney Azərbaycan Milli Hərəkətində bais olubdur ki, ayrılıq düşə. Güney Azərbaycan Milli Azadlıq Hərəkatı ilə Quzey Azərbaycan Milli Azadlıq Hərəkatının arasında bəzən milli faallarla danışanda, aydın fikirlərimizlə hətta danışanda güneyçiliyi üstün verirlər bütün Azərbaycan və bütünlük iddiasına. Amma bu sorunları, bu günləri dəyərli bir qonağımız vardır ki, onunla ortaya qoyacaq və dəyərli qonağımızın fikirlərini ölkəcə bu günləri Saf TV-də Görüş proqramında dəyərli Arif bəy Rəhimoğlu, doktor, dosent, yazar bizimlə bərabərdir. Bizdən ayrılmayın, gedək Arif bəyin fikirlərini bu konuda soruşaq və görək ki, hansı açıdan analiz eləyir bu mövzunu. Xoş gördük Arif bəy sizi Saf TV-də. Salam, xoş gördük. Öncə təşəkkür edirəm ki, məni yenidən programa dəvət elədiniz və
Çox sağ olun ki, gənclik dövrümüzdən üzübəri hər zaman sevə-sevə dediyimiz bir şeiri, Söhrəbətlə tarihin bir şeirini təkrar yada saldınız. Hər zaman bizim o təbliğat işlərimizdə ən çox müraciət etdiyimiz şeirlərdən, sənətlərdən birisi bu əsər idi. Gerçəkdən də o bölünməkdən qorxduğuna görə söhbü də ikiyə bölmək istəməyən bir şairin harayını xüsusən gəncliyə yetirmək nə qədər təsirli olurdu ona mən canlı şahidəm. Və təbii dediyiniz məsələ o iç-dış əngəllər bütövləşmə prosesimiz qarşısında çox ağırdı və bunun da səbəbləri çoxdur. Həddindən artıq çoxlu səbəbləri var. Və təbii ki, bu səbəblərin bir qismi bizim özümüzə bağlıdır, bir qismi bizdən qıraqdadır. Başqalarının yaratdığı səbəblərdir ki, bizim deyək, bütövləşmə yolumuza əngəl törədir, mane olur və bizi gerçəkdən də gecikdirir və yaxud prosesimizin qarşısını almağa çalışır. Təbii ki, biz bu yöndə çox danışa bilərdik, amma danışmaq üçün öncə gərək anlayışlar dəqiqləşsin və bu anlayışlardan hər birinə biz zaman ayırsaq çox uzun çəkər. Ona görə də mən millət anlayışına toxunmaq istəmirəm. Millət nədir, özəllikləri, xüsusiyyətləri, bu ayrıca bir mövzudur. Amma istənilən millət bəlli bir millətləşmə sürəci sonucunda meydana çıxar. Bir millətləşmə sürəci olmasa, millət yaranamaz. Millətləşmə sürəci ona görə sürəcdir, prosesdir ki, bunun başlanğıcı, yüksəliş nöqtəsi, enişi və sonucu var. Bitməsi və yaxud deyək ki, dəyişilməsi var. Bu da ona göstərir ki, bu bir prosesdir, bir sürətdir. Bir anda baş verdi, bitdi, bir hadisə deyil. Və zaman daxilində, uzun müddət ərzində baş verən bir sürətdir. Bu baxımdan da bizi ən çox maraqlandıran bu millətləşmə sürəcidir. Ki, millətləşmənin özü nədir, hansı dəyərlər səbəbini ortaya çıxır, nələrin üzərində qurulur, hansı özürlərlə yaranır. Mən neçə illərdir bu məsələnin üzərində çalışmalar aparıram, yazıram, təəssüf şəlali kitabım çap olunmuyub və umud edirəm ki, inşallah bu il axı ki, bitirib çapa verərəm. Və gəldiyim nəticə budur ki, millətləşmə ən azı bir üç böyük özül üzərində qurulan bir sürəcdir. Və millətləşməni, bu üç özlülünü birləşdirib elə millətləşməyə, millətləşməni tanımlaya bilərik və belə bir tərif verə bilərik. Millətləşmə toplum üzvlərinin eyni bir milli kimlik bilinci çevrəsində toparlanıb bütünləşməsi, bu birinci özüldür. İkinci, bəlli bir demokratikləşmə səbəbinə fəal vətəndaş mövqeli ümummilli iradənin biçimlənməsi və toplumda ideoloji bütünləşmənin yaranması. Üçüncü də milli siyasi təşkilatlanmanın gerçəkləşməsi və milli dövlət quruculuğuna yönəlik toplumda siyasi bütünləşmənin yaranması. Bax, bu üç amilin səbəbinə millətləşmə ortaya çıxır. Və millətləşmə bu üç amilin cəmindən ibarət olan bir sürəcdir. Və bu sürəcin deyək özü ki, uğurla başa çatırsa, gerçəkləşə bilirsə, o zaman millət meydana gələr. Amma bu millətin yaranması bir-birindən fərqlənən iki böyük yolundan ortaya çıxır. Bu iki yolu
geniş şəkildə araşdıran alimlər içərisində mən birini xüsusi fərqləndirmək istəyirəm. O da Çex alimi Miroslav Hrox. Miroslav Hrox son dönem milliyetçilik ədəbiyyatında bunun bir cığır açdığı qeyd olunur və çox yüksək dəyərləndirilir bunun araşdırmaları. Və bu Miroslav Hrox göstərir ki, millətin yaranmasının iki böyük yolu var. Bir yol tarixi inkişaf səbəbinə meydana çıxan millət tipidir, millət yoludur ki, millətə çevrilmə yoludur. Və bu cür hardasa bir 8 millət tarixən yaranıb. Təbii ki, son dövrün, son bir neçə yüzyılın içərisində olan qərbi əsas götürməklə bu nəticəyə gəlir. Və bunların içərisində İngiltərə, Fransa, İspanya, Portuqaliya, İsveç, Hollandiya, Almanya bunları daha çox qabardır ki, bunlar tarixi gəlişim sonucu ortaya çıxıblar millət olaraq. Və bunların millət kimi yaranmasında bu sürəcə, millətləşmə sürəcinə dövlət rəhbərliyi eləyib. Dövlət rəhbərliyi elədiyinə görə burada bir tərəfdən dövlətin rəhbərliyi altında iqtisadi liberalizmin, liberal iqtisadiyyatın ortaya çıxması, sonra təbənin ya rəiyyətin vətəndaşa çevrilməsi və vətəndaş toplumunun yaranması ki, millətin varlıq üçün olmazsa olmaz şərtləri sayılır. Bunlar dövlətin rəhbərliyi altında meydana gəlib. Və dövlətin rəhbərliyi altında meydana gəldiyinə görə bu toplumların millətə çevrilməsi daxili əncəllərdən və xarici əncəllərdən daha çox bir zaman məsələsi idi. Zaman daxilində tədricən yetişir və gözə görünməz, bəzən duyulmaz halda bir də başqaları gözünü açır ki, ortada bir millət var. Və təəssüf ki, biz bu yola düşmədik. Azərbaycan türklüyü bu yolun, bu yola daxil bir millətləşmə prosesi keçirməyib. Azərbaycan türklüyü orta və Doğu Avropanın keçdiyi yola uyğun millətləşmə prosesinə girdi. Bu birinci yol daha çox Batı Avropadadır. Batı və Kuzey Avropada olan bir yoludur. Ki, onlar dövlətin rəhbərliyi altında millətləşə bildilər. Amma daha çox Orta və Doğu Avropada proses belə getmədi. Birdən-birə 18-ci əsrdən başlayaraq Orta və Doğu Avropa ölkələrinin xalqlarının bir çoxu gördü ki, Batıda artıq millət yaranıb və bunlar da istədi birdən-birə millətə çevrilsinlər. Amma dövlət bu işə rəhbərlik elə bilmir. Və yoxdur, ya dövlətdə öz soylarına məxsus əsilzadələr yoxdur və yaxud dövlət bu işə rəhbərlik edəcək durumda deyil. Və belə bir şəraitdə artıq aydınlar qabağa düşdü, ziyalılar qabağa düşdü və düşündülər ki, bizim millət olmamız yolunda qarşımızda duran əncəlləri aşmaqla, bizə maneçilik törədən bu əncəllərə qalib gəlməklə biz də millətə çevrilə bilərik. Və bu prosesə başladılar. Bu millətə çevrilmə prosesinə başladılar. Başlatdılar daha doğrusu bu millətləşmə prosesini. Və bu proses üç böyük aşamadan keçdi. Həm Batı, Doğu və Orta Avropa ölkələrində. Ki, üç böyük aşamadan keçdi. Bunun birincisi kültürəl aşamaydı. Mifologiya, ədəbiyyat, dil, tarix, musiqi, mətbuat, məktəb, mədəniyyət, incəsənət bu tipli şeylərdə çalışdılar öz varlıqlarını dərk eləsinlər. Və buradan da millətləşmə prosesinin birinci dəyəri eyni bir milli kimlik bilinci, şuuru çevrəsində toparlanıb bütünləşmə.
bu prosesi qoydular ortalığa. Əvvəl buradan başlandı. Və diqqət yetirək ki, Azərbaycanda məhz bu proseslə başladı. Azərbaycanda da millətləşmə məhz kültürəl aşama ilə başladı. İlk Müzəffər Əli Axundzadənin əsərləri, komediyaları 1850-ci illərdə ortaya çıxdı və ardınca əkinçi qəzetimiz, milli mətbuatımız və yavaş-yavaş zaman daxilində və musiqimizdə, ədəbiyyatımızda, teatrımızda və s. və ilaxında mədəniyyətimizin müxtəlif sahələrində bir yeniləşmə, milli varlığa qayıdış və kültürəl aşamanın güclənməsi, öz milli kimliyini dərk eləməyə yönəlik dəyərlərin toplum içərisində geniş yayılması və onların idrakının deyək ki, ortaya çıxması, bunların şuurlara təsirinin güclənməsi. İkinci aşama ideoloji aşamadır. İdeoloji aşamadır ki, milli hərəkatın ideoloji aşaması. Burada milli ideya yaxud milli ideyalar ortaya çıxır və bunların üzərində milli ideologiya yaranır, meydana gəlir və toplum bu milli ideologiyaya yiyələnməklə ideoloji bütünləşməni həyata keçirir. Və bu işdə də ideoloqlar böyük rol oynayır. Eyni ilə bizdə də bu proses ideoloqlarımızın səbəbini ortaya çıxdı. Azərbaycanda bu cür ilk ideoloq biz hesab edirik Şeyx Cəmaləddin Əsədabadini. Ki, ona Şeyx Cəmaləddin Əfqani də deyirlər, ya Şeyx Cəmaləddin Həmədani də deyirlər. Əslən maraqalıdırlar, amma Həmədanın Əsədabad qəsəbəsinə köçüb ailəsi və Şeyx Cəmaləddin də orada doğulubdur. Şeyx Cəmaləddin Əsədabadinin milli vəhdət fəlsəfəsi və dil birliyinin həqiqi mahiyyəti ki, adında bir əsəri ki var, onun mən şeyin dedim, öz dilimizdə anlamını. Əsli vəhdət-i cinsiyyə və ittihad-i lisanın mahiyyəti həqiqiyyəsi. Biraz gəliz ərəb-fars sözləri ilə olduğuna görə dilim tutmur tam deməyə. Demək, bu əsərdə qoydu ortalığa ki, millətdən kənarda səadət yoxdur. Bütün səadət millətdədir. Amma milləti bir araya gətirə biləcək təməl dayaq nədir? Bu iki cür olur. Ya dil birliyi, ya din birliyi. Bu ikisi müqayisə edir. Biz millət ərzində görmüşük ki, bir toplum neçə din dəyişdirə bilir, amma dili dəyişmir. Dil eyni ilə qalır. Demək, sabit olana sökənməklə hər İslam milləti öz dilinə sökənib inkişaf eləməlidir və millətə çevrilməlidir. Bunun Şeyh Cəmaləddinin bu əsəri bütün şərqə çox ciddi təsir göstərdi və şübhəsiz ki, öz cümlədən də türk dünyasına. Buradan bizim klassik turancılığımızın o imum türkçülük, imum turancılıq anlayışı çıxdı ortalığa və bunu gəliştirən Əli bəy Hüseynzadə, Yusuf Axçura, Əhməd bəy Ağaoğlu, biraz sonraki dövrdə Ziya Güyalp, bunlar hamısı bütün türk xalqlarının vahid bir millət olması və vahid bir millət kimi də vahid bir dövlət daxilində yaşaması yolunda prosesləri deyək ki, araşdırıb ideoloji təməlləri qoydular ortalığa. Amma zaman göstərdi ki, bu yol özünü tam doğrultmayacaq. İstəyirəm. Və yeni bir deyək ki, addım atıldı bu klassik turancılığın içərisində yeni turancılıq. Ki, bu yeni turancılıq da böyük ideologumuz Məmməd Əmir Rəsulzadənin adına bağlıdır. Və istənilən millətçilik məhkürəsi iki təməl üzərində qurular. Bir millət təməli, bir dövlət təməli. Millətə baxış və dövlətə baxış. Klassik turancılar düşünürdü ki, bütün dünya türklüyü vahid bir millətdir və vahid bir Osmanlı dövlətinin bayrağı altında birləşməlidir. Amma
dövrün şərtləri, reallıq, Məmməd Əmin Rəsulzadəni gətirdi o nöqtəyə çıxartdı ki, bu cür mümkün deyil və şərtlər, türk dünyasının coğrafi dağınıqlığı və qeyri-bərabər inkişaf məcbur edir ki, hər türk toplumu özü öz ərazisində öz müstəqil dövlətini qursun və böyük türk mədəniyyətinə bağlı öz millətləşmə prosesini aparsın, öz milli varlığına sahiblənsin, millətə çevrilsin. Deyirdi, bütün türk dünyası hamısı eyni bir türk milliyyətidir. Milliyyət şuurlaşmamış millətdir və bu milliyyətin şuurlaşmış hissəsi millət adlanır. Bax, millətlə milliyyəti burada fərqləndirdi ki, bütün türklər eyni bir milliyyətdir, amma millət olaraq gərək şuura yələnəsin ki, millətə çevrilə biləsən. Və bunun üçün də yeni turancılıq, ya Məmməd Əminin dediyi federalçılıq buradan başladı ki, türk xalqlarının hər biri öz dövlətini qurmalıdır və sonra gələcəkdə bu türk dövlətlərinin bəlli bir federasiyası və yaxud başqa bir formada birliyi yarana bilər. Və Məmməd Əminin doğru olduğunu tarix sübut elədi həm 20-ci əsrin əvvəllərində, həm 20-ci əsrin sonlarında ki, iki dəfə Azərbaycan öz istiqlalını qazandı və başqa neçə-neçə türk cümhuriyyəti öz istiqlalını qazandı, müstəqil türk dövlətləri quruldu. Və 20-ci əsrin sonlarında böyük ideologumuz, böyük yolbayımız, yəni rəhbərimiz Əlfəz Elçibəy, Rəsulzadənin irəli sürdüyü bu ideyaları biraz da təkmilləşdirdi və istiqlal məfkürəsi ilə yanaşı bütövləşmə, bütövlük məfkürəsində qoydu ortalığa və bundan da milli ideologiyamız tamlaşdı. Siyasi baxımdan milli ideologiyamız və yaxud milli siyasi ideologiyamız tamlaşdı, istiqlal və bütövlük üzərində qurulan bitkin bir məhcudiyyə çevrildi. Və bu ideoloji bütünləşmə, deyək ki, millətləşmə prosesinin ikinci özülünün ortaya çıxması deməkdir. Və indiki prosesin indiki gedişində diqqət yetirək ki, Azərbaycanın güneyinə, hələ son dövrün deyək ki, faxlarına bir balaca ekskursiya eləyək. Bizim güneyli-quzeyli millətləşmə prosesimiz 1850-ci illərdən başlayıb hələ gəlir. Amma onu deyim ki, millətləşmə bir sürəc olduğuna görə zaman-zaman qalxıb yenə bilir və buradan da millətləşmə dalğaları ortaya çıxa bilir. Azərbaycanda millətləşmənin 3 dalğası olub, indi 3-cü dalğanı yaşayırıq. Birinci dalğa 1850-lərdən addım-addım başladı, ta ki 1818-20-ci illərdə özünün zirvə nöqtəsinə çatdı. Bu bizim millətləşməmizin birinci yüksəliş dalğası idi ki, 20-ci illərdən sonra bunun qarşısını aldılar, durdurdular. İkinci millətləşmə dalğamız Azərbaycanın güneyində 1945-46-cı illərdə öz zirvə nöqtəsinə çatdı, onu da durdurdular. İndi 1950-ci illərdən bu tərəfə, 50-ci illərin ortalarından bu tərəfə millətləşməmizin üçüncü yüksəliş dalğasını yaşayırıq. Ki, bu da Məhməd Hüseyn Şəhriyarın Heydər Babaya salamı ilə başladı və biraz sonraki dönəmdə Əli Təbrizlinin dil ədəbiyyat əsəri ilə və biraz sonra rəhmətli Zeyd abinin İran türklərinin əski tarixi əsəri ilə ki, ədəbiyyat şuuru, dil şuuru, tarix şuuru, ya musiqi şuuru, rəhmətli Əli Səlimi, rəhmətli Həsən Dəmirçi və s. və ilaxırda çox sayda böyük insanlarımızın xidmətləri səbəbinə milli kimlik şuurumuzun kültürəl təməlləri yenidən dirçəldi və ideoloji təməl artıq Rəsulzadə Elçibəy yolunun ortaya qoyduğu istiqlal və bütövləşmə eyni ilə Azərbaycanın həm quzeyində, həm güneyində qəbul edilir. İdeoloji bütünləşməmizin təməli birinci növbədə onların üzərində quruldu. İndi biz üçüncü aşamanın içərisindəyik.
milli hərəkatın siyasi aşaması. Bu milli hərəkatın siyasi aşaması siyasi partiyaların yaranmasından tutmuş dövlətin qurulmasına dək. Böyük bir dövlətin qurulmasına və yaxud qurulması uğrunda mübarizə. Bunlar hamısı siyasi aşamadır, milli hərəkatın siyasi aşamasıdır. Ki bunlar toplumun millət olaraq tarix səhnəsinə çıxmasının yolunda duran müxtəlif əngəlləri ortadan qaldırmaq, xüsusən də siyasi əngəlləri və milli siyasi təşkilatlanmanı həyata keçirmək bu vasitə ilə, bu yolundan ola bilir. Və milli bir toplumun millətə çevrilməsinin bu ikinci yolu ki var, milli hərəkat yolu ilə meydana gəlir. Milli hərəkatda tarixi gəlişim səbəbinə yox, milli hərəkat. Və milli hərəkat yolu ilə meydana gəlmə təəssüf ki bizim də payımıza düşdü. Ona görə təəssüf ki deyirəm ki, bir zaman dövlətimiz var idi, böyük bir imperiya formasında olsa da bir Qacar dövlətimiz. O Qacar dövləti Azərbaycan türklüyünün millətləşmə sürecinə rəhbərlik eləməyə qadir olmadı və biz birinci yolu itirdik. Birinci yola gedə bilmədik. Ona görə də bizdə hərəkət baş verdi, milli hərəkət baş verdi. Və bu milli hərəkət yəni, müxtəlif... Yəni Batı Avropa modelini birinci sözlərində edə bilmədik. Onu edə bilmədik. Onu eləyə bilmədik. Və biz daha çox Doğu Avropanın yoluna düşdük. Onlarından eyni sırada durduq. Onlarından eyni taleyi paylaşdıq. Deyək, Çexlər, Xorvatlar, Slavaklar, Yunanlar və bu sıraya Norveç də daxildir. Ki bunlar millətləşmə prosesi səbəbinə ortaya çıxan millətlərdir. Tarixi gəlişim səbəbi ilə yox. Yəni dövlətin rəhbərliyi ilə yaranmayıb bunlar da millət. Aydınların, ziyalıların, öncül və göncül insanların aparıcılığı ilə yaranıb. Ki öncül insanlarımız qabağa düşüb, göncül insanlarımız yön göstərib, yol göstərib, düşüncələri, xətləri ortaya qoyub, yavaş-yavaş milləti toplumu yetişdirib və toplum o hədəflərin əldə olunması uğrunda mübarizəyə başlayıb. Və o mübarizə gec-tez toplumun deyək ki, millətləşmə prosesini doğurur və bu prosesin hansısa qalib gəlməsinə gətirib çıxadır. İndi biz ki, bu üçüncü mərhələni yaşayırıq, bu prosesin içərisindəyik, siyasi aşamanın içərisindəyik və burada biz indi milli hərəkatla bağlı ki, danışırıq, bu bir yoldur, bu yolun mahiyyəti nədir? Burada o zaman milli hərəkat anlayışının necə tanımlanmasından asılı olacaq ki, biz bunu necə dərk edirik? Milli hərəkatı bəziləri təşkilat zənn edirlər. Təşkilat kimi yanaşırlar. Amma bir yanlış bir şeydir bu. Bir də baxırsınız ki, biri özünü deyək ki, bir xalq hərəkatı partiyası adlandırdı. Ya firqəsi adlandırdı. Bu hərəkat firqəsi biraz çətindir. Çünki hərəkat bir terminoloji mənası var bunun. Elə bir mənası var ki, bunun mahiyyətinə uyğun bir şey olmalıdır. Və bu hərəkat anlayışında bir bəlli bir zaman müddətində davam edən mütəşəkkil bir sistemli fəaliyyətlər bütünü nəzərdə tutulur. Bu baxımdan da fəaliyyətlər bütünü nəzərdə tutulursa, demək hərəkata da bu fəaliyyət baxımından yanaşılmalıdır. Ona görə də elmdə araşdırıcıların böyük əksəriyyəti milli hərəkata fəaliyyət forması kimi yanaşır. Da təşkilat forması kimi yox. Fəaliyyət forması kimi, fəaliyyət biçimi kimi yanaşır. Və bu cür yanaşımlardan birisini də məhz Miroslav Roh irəli sürüb və onun çox gözəl bir dəyərləndirməsi var, milli hərəkata verdiyi tanımlaması var. Deyir ki, mən tam dəyərli bir millətin yaranmasına yönəlik mütəşəkkil
fəaliyyətlər bütününü milli hərəkət hesab edirəm. Baxın, tam dəyərli bir millətin yaranmasına yönəli fəaliyyətlər bütünü. Ki, istənilən milli hərəkət millətin yaranmasına yönəlik fəaliyyətlərin cəmidir. Və millətin yaranmasına yönəlik fəaliyyətlərin cəmi kültürel mərhələdən başlayır, siyasi mərhələyə qədər üç böyük aşamadan keçir. Deyək ki, bugün indi bəzən bizim milli hərəkətdə olan insanlarımızın bir qismi mümkündür ki, şəraitdən irəli gələrək gərəkli qaynaqları oxumayıblar, yaxud başqa səbəblər ucbatından, deyək, bəzən qarışıq salırlar. Düşünürlər ki, elə milli hərəkət bu dəqiqə baş verən, meydana çıxan bir, məsələn, bir nümayişdir. Yox, milli hərəkət o deyil. Milli hərəkət elə Şəhriyarın Heydər babasından, Əli Təbrizlinin dil ədəbiyyatından, Zeyd abinin tarix kitabından üzvbəri var olan bir sistemdir. Burada həm kültürel fəaliyyətlər var, həm ideoloji fəaliyyətlər var, həm siyasi fəaliyyətlər var ki, bunların bu siyasi fəaliyyətlərin içərisində də indikan da ən önəmli nöqtələrdən birisi siyasi təşkilatlanmadır. Bu kültürel fəaliyyətlər olmasa kültürel fəaliyyətlər olmasa millətləşmə prosesinin mahiyyəti yarana bilməz. Millətləşmə prosesinin təməlində duran birinci mühüm amil milli kimlik eyni bir milli kimlik birinci çevrəsində toparlanıb bütünləşmə ola bilməz. Məhz o kültürel fəaliyyətdir ki, onu yaradır. Və ideoloji bütünləşmə ki, bilavasitə ideoloji, milli ideyaları, milli ideolojiyanın səbəbini ortaya çıxır və bu işlədə ideoloqların rolu çox böyükdür. Və bunları qırağa qoysan, o zaman milli hərəkət yarımçıq olacaq. Və ya siyasi aşamada siyasi təşkilatlar yoxdursa, yalnız elə hərəkət, hərəkət bir təşkilat deyil, hərəkət fəaliyyət formasıdır. Bu fəaliyyət formasının içərisində iştirak edən çox sayda təşkilatlar var. Kültürel təşkilatlar, ideoloji təşkilatlar, siyasi təşkilatlar, iqtisadi təşkilatlar və s. və ilaxır. Bunların hamısı o müxtəliflik yığışır bir yerə hərəkət meydana gəlir. O müxtəlifliyi azaldasan, deyək ki, kəsib atasan, bir dənə dəstəni saxlasan, o hərəkət ola bilməz. O hərəkət deyil, o hərəkət rütbən çıxdı, bir dənə fəaliyyət göstərən bir təşkilat formasına çevrildi. Halbuki, heç bir hərəkət təşkilat forması deyil, hərəkət fəaliyyət formasıdır. Bu fəaliyyət forması olaraq da hamıya haq tanımalısan, hamının bu hərəkətə qatılma haqqı var, hərəkətdə hamı söz sahibidir. Amma bu söz sahibinin, başını söz sahibi olan bu hərəkətin başını çəkən öncül və yöncül güclər indikanda kimdir? Siyasi təşkilatlanma. Siyasi təşkilatlanma yoxdursa, milli hərəkət yarımçıq qalır. Və bu siyasi təşkilatlanma təbii ki, bəlli ideolojilər üzərində təşkilatlanır. Siyasi təşkilatlanmalar ya mənafi üzərində, pragmatik bir səviyyədə təşkilatlanar ki, günlük çıxar üçün fəaliyyət göstərsin, bunlar konyunktur təşkilatlardır. Yəni, bir konyunktura uyğun olaraq günlük mənfəət üçün bir təşkilat qurur və o mənfəətə əldə elədi, deyək ki, vəzifə keçdi ya bəlli bir maddi qazandı, bundan da o təşkilat bitdi, bu adamlar bitdi. Amma ideoloji təşkilatlanma, ideoloji təməldə siyasi təşkilatlanma elə bir şeydir ki, artıq burada milli ideya, milli məhsulə aparıcı bir rol oynayır və milli hədəfə çatmayınca o təşkilat özünün deyək ki, varlığını davam etdirəcəkdir və sonra da o hədəfi əldə saxlamaq üçün, qorumaq üçün öz varlığını davam etdirəcəkdir. Və ona görə də ideoloji təməlli siyasi təşkilatlanmaların ömrü uzundur. Amma bu konyunktur, yəni mənafə üzərində qurulan təşkilatlar günlük şərtlərə uyğun olaraq dəyişilə bilir. Bu baxımdan da indiki anda Cüneydə Milli Hərəkatın siyasi təşkilatlanmalara ehtiyacı çox böyükdür, siyasi partiyalaşma ehtiyacı olduqca böyükdür və bunun həyata keçirilməsi günü gündən daha böyük bir ehtiyac şəklində ortaya çıxmaqdadır.
Və bu siyasi təşkilatlanmaya olan ehtiyac eyni zamanda bizim ideoloji bütünləşməmizin gərəkliyini ortaya qoyur. Çünki ideoloji bütünləşmə olmadan toplumun bir araya gətirmək, eyni hədəf uğrunda mübarizə yönetmək olmaz. Və bu ideoloji bütünləşmə yaxud ideoloji bütünləşmə əsasında yaxud ideoloji təməl əsasında siyasi təşkilatlanma o deməkdir ki, millətləşmə prosesimizin qarşısına çıxan iç və dış əngəllərə qarşı mübarizədə artıq öncül və yöncül güclər var ki, buna qarşı mübarizə aparmalıdır, törpüləməlidir, yanlış fikirləri dışarıdan içimizə zorla gətirilən və yaxud içəridə bilgisizlik hüzbatından yaranan müxtəlif o əngəllər ortadan qalxmalıdır ki, proses irəli gedə bilsin. Deyək ki, bir hərəkat yerində saymasın, qabağa gedə bilsin, inkişaf edə bilsin. Və bu baxımdan da iç əngəllər çoxdur. İstər iç əngəl, istər dış əngəl. Çünki bunların içərisində deyək məsələn Arif dışarıdan... bunların lütfən biraz açıqlaya bilərsiniz ki, önəmli əngəllər ki, bu yolun gedişatında və bu təşkilatlanmanı xüsusilə önəmli buyurdunuz. Biz bilirik ki, çox belə önəmli əngəllər vardı. Onları biraz açıqlaya bilərsiniz ki, tamaşaçılarımız bilsin. Yəni, onlar ki, çoxdurlar, amma o əhəmiyyət daşıyan və ağır hansınlardır, onları biraz açıqlayasınız. Deyək, dış əngəllərdən başlayaq. Bir zaman Quzeydə bizim beynimizdə yer edirdilər ki, mənim vətənim SSR-dir, yəni Sovet Sosialist Respublikalar İttifaqı və mənim də xalqım Sovet xalqıdır. Elmdə, siyasi ideoloji ədəbiyyatda bu Sovet xalqına deyilir Homo Sovetius, yəni Sovet insanı. Bu Homo Sovetius bir elə, qul elə siyasətinin ortaya qoyan bir xətti ki, bizi milli kökümüzdən uzaqlaşdırmaq, bizi milli dəyərlərdən arındırmaq, beynimizi yuyub manqurtlaşdırmaq və sovet insanına çevirib Rus köləliyinə boyun əyməyə məcbur edəmək. Eyni proses Azərbaycan cüneyində gedir. Homo Iranius yaradırlar və yaradıblar müəyyən qədərdə. Bəzi manqurtlarımız artıq Homo Iraniusdur, İran insanıdır. Və bunun nəzərində varlığı elə İran deyilən anlayışa bağlıdır. Bu Homo Iraniusun milli təfəkkürü yox, milli dilində danışmağa önəm vermir, öz dilində oxumağa önəm vermir, öz mədəniyyətinə sahib çıxmağa önəm vermir. Ya cibini düşünür, ya vəsvəsini düşünür, ya başqa bir şey düşünür və yaxud bilgisizlikdən bu şeylərə yaxın durmur. Və bu, deyək ki, istər Homo Sovetius, istər Homo Iranius, bunlar bizə dışarıdan yaradılan bir əngəldir. Bəzən bu əngəl biraz da böyük ola bilir, həm içəridən, həm dışarıdan yaradılır. Məsələn, kosmopolitlik. Kosmopolitlik elə bir zərbədir ki, uydururlar, dünya qloballaşmağa gedir, hamı bir olacaq, biz neynirik milli dəyərlərə diqqət yetirək, neynirik, adam qalır məhdəl. Axı, sənin o qloballaşan dünyanın elə bir nöqtəsini göstər ki, orada milli dəyər olmasın. Kimdə o qloballaşan? Amerikadır, Amerikanın özünün milli dəyərləri var və hər şeyin başında da o durur. Avropa ölkələridir, Avropa ölkələri ən belə kiçik toplumu belə öz milli dəyərini ki, dili başda olmaqla heç bir şey dəyişməzdir. Yaşayırıq Avropada görürük. Deyək ki, öz milli varlıqlarının heç bir dəyərini heç bir başqa şeyə dəyişməzdir. Və bu mənada qloballaşan dünya bu siyasi hakimiyyətə bağlı məsələdir. Bunun mədəniyyətə, milli varlığımıza, bizim kimliyimizə adəti yoxdur. Hə, modernləşməliyik, sağa ayaq uydurmalıyıq. Amma öz kimliyimizi qorumaq şərti ilə. Bu şübhəsizdir. Çağa ayaq uydurmayan, çağın elmi, texniki inkişafı ilə ayaqlaşmayan bir toplum geri qalmağa və köləliyə məhkumdur. Bu normal bir nətər demək, durumdur.
dünyada. Atalarımızın sözü var, deyir, duran öküz yatan öküzün başına hər oyun gətirir. Və bu mənada duran, ayağa qalxan, inkişaf edilən toplum labidən qabağa düşəcək. Və biz də yatıb qalmaq istəmiriksə, özümüzü toparlamalıyıq, ayağa qalxmalıyıq, çağa uyğunlaşmalıyıq. Amma çağa uyğunlaşanda öz varlığımızla bərabər bu çağın içərisində olmalıyıq və öz varlığımızı, kimliyimizi danıb ora getməli deyilik. Danıb ora getsək, biz bitdik. Və bu mənada deyək ki, dışarıdan törədilən bu kosmopolitləşmə, yaxud imperiya əhalisinə çevrilmə, nə bilim, öz kimliyini düşünmədən yalnız ümmət haqqında düşünmə, yaxud başqa bir bu cür həddindən artıq böyük toplum formalarından çıxış eləmə, bunlar bir ölkənin əhalisinin yaşayışı, səadəti üçün yetərli deyil. Ölkə əhalisinin yaşayışı birbaşa onun milli varlığına bağlıdır, milli kimliyinə bağlıdır. Öz kimliyinə söykənməklə öz səadətini əldə edə bilər. Ona görə də Şeyh Camaləddin Əfəndi o zaman deyildi ki, Əsəd Abadi, o zaman deyildi ki, millətdən qıraqda səadət yoxdur. Bəli, bütün xoşbəxtlik, bütün rifah, səadət hamısı millətə bağlıdır. Və bu baxımdan da biz bu şəncəllərdən qurtulmalıyıq. Bunların mahiyyətini ki, bizi deyək ki, kölələşdirməyə yönəlik, bizi tabi duruma salmağa yönəlik mahiyyətini dərk eləməli və öz deyək, kimliyimizi qorumağı başarmalıyıq. İç əngəllərə gələndə burada yerlisilikdən, bölgəçilikdən tut, tayfaçılıqdan tut, güneçilik, quzeyçilik və s. bələr, bunların hamısı deyək ki, iç əngəllərdir. Bu strategiyada bir bölgəsəl uçurum yaratma ya regional uçurum yaratma deyilən bir anlayış var. Deyək ki, Azərbaycanın bölgələri arasında uçurum yaradılır. Bunlar bir-birinə qarşı qoyulur. Deyək ki, məsələn, Quzeydə Qarabağlı, Şirvanlı, Naxçıvanlı yaxud Muğalını, nə bilim, Haralı bir-birinə qarşı qoyulur. İstənilir ki, bunlar bir-birindən yola getməsinlər, bir araya gəlməyə başarmasınlar, bütünləşməsinlər. Eyni prosesdə Azərbaycanın güneyində. Uzun zamanda Ərdəbilli, Təbrizli, Urmiyalı, Təbrizli, Astaralı, Ərdəbilli, yəni bunları uzun zaman Yaşayır. Bu şey yaratmaqla, bu uçurumu yaratmaqla immun toplumsal bütünləşmənin qabağını almağa çalışırlar. Yəni bu şuurlu sürətdə dışarıdan bizə sırınan və çox təəssüf ki, içəridə bilgisizlik, cəhalət uzbatından qəbul edilən ya kiçik mənafeli, burnundan uzağı görməyən, cibindən başqa mənafeyi olmayan insanların ortaya qoyduğu bir deyək ki, yanlış bir əngəldir ki, bizim immun milli varlığımıza qarşı yönəlmişdir. Bəzən ki, Güneydə daha bir özəl üsullərlə atır fars şovinizmi, ostanbazlıq salır. Azərbaycan ostanlara bölməklə çalışır bir-birindən ayırsın, bir-birindən qarşı qoysun, qızışdırır ki, səni ayrı ostan eləsə sənin biraz İş yerlərin çoxalacaq, biraz büdcən artacaq və s. və ilaxır. Nəticədə Azərbaycanın deyək ki, bir ərazisini bölür neçə yerə və o yerləri də zaman daxilində yavaş-yavaş ayrı deyək, toplumlara məxsus ostanlarla birləşdirməyə çalışır və Azərbaycan torpaqlarını beləliklə sıradan çıxardır. Və Azərbaycan torpaqlarını haradasa deyək ki, peşkəş edir başqalarına, bacardıq qədər Azərbaycana zərbə vurmağa çalışırlar. Və yaxud deyək ki, tayfaçılığı yaymaqla, bu tayfanı o bir tayfaya qoymaqla çalışırlar ki, bacardıq qədər milli birliyi yaranmasına əngəl törətsinlər. Biz indi bütünləşmə deyirik, birləşmə deyirik. Bu bütünləşmə nədə özünü göstərəcək? Bax, toplumsal bütünləşməmizdir ki, millət olaraq tarix səhnəsinə çıxmalıyıq. Vətən anlayışımızdır
ki bütöv Azərbaycan vətəni anlayışına yiyələnməliyik. Bu anlayış üzərində deyək ki, öz coğrafi hüdudlarımızı mənləşdirməliyik. Dövlət anlayışımızdır ki, vahid dövlət daxilində yaşamalıyıq, vahid bir dövlətə çevrilməliyik. Hələ qalan şeyləri demirəm. Ki, təbii ki, bunların içərisində dil birliyimiz ki, eyni bir ədəbi dildə danışmalıyıq, eyni bir məktəb sistemində oxumalıyıq, eyni bir yazını yazmalıyıq, eyni bir əlifba ilə yazmalıyıq. Bunlar hamısı bizim üçün iç səngəllərə çevrilib indiki anda. Diqqət yetirin, Azərbaycanın güneyində ərəb əlifbası ilə yazılır. Azərbaycanın quzeyində indiki anda latin əlifbası ilə yazılır. Quzeydən ən azı bir 2 milyondan 3 milyon arasında insanımız Rusiyada və başqa yerlərdə yaşayır. Xüsusən də Rusiyada. Hətta bəzən Rusiyada 2 milyondan 3 milyona qədər adamımızın yaşadığı göstərilir. Onlar da kiril əlifbası ilə yazırlar. Çünki bu quzeydən çıxıb getdilər və Rusiyada yaşaya-yaşaya latin əlifbasını işlətmədilər. Labidən kiril əlifbası onlar üçün aparıcı oldu. Demək, bu dəqiqəki anda 3 əlifbada yazmağa məcbur olan bir toplumu. Və bu 3 əlifba bizim aramızda çox böyük əngəl törədir. Arif bəy, mən bağışınızı sözünüzü kəsirəm. Ən böyük sorunlardan biridir ki, hər zaman biz qarşı-qarşıyayıq və xüsusilə müstəqil Azərbaycanımızdan olan aydın fikirlərlə biz danışanda hər zaman, yəni mən bunu bir də xatırlamalıyam ki, dəyərli faallarımız, tamaşaçılarımız, siyasilərimiz ki, Güney dəndilər, bunu bilsinlər ki, hər zaman bu şikayət vardır ki, biz Güneyin xəbərlərini, Güneyin əhvalatını ala bilmirik. Nədən ki, əlifba ayrılığından dolayı biz xəbərləri oxuya bilmirik. Və təəssüflər ərəb alfabeti ilə yazılır. Bəli, buyurun. Elə təkcə indi təbii ki, çoxlarından dinləmişsiniz. Elə mən özüm də giləyəm. Tutaq ki, mən bu sosial şəbəkələrdə yoxam, çox qatılmağı xoşlamıram. Amma Güneydə olan bəzi qruplara üzvəm, onları dinləyirəm. Danışmasam da orada üzvəm, dinləyirəm həmişə. Danışıqları dinləyirəm, çox gözəl. Amma yazıya keçəndə mən o yazıları sürətlə oxuya bilmirəm. Düzdür, hecaliyə bitər oxuya bilirəm. Amma sürətlə oxuya bilmədiyimə görə deyək ki, məcburam o yazıları buraxam, ancaq danışıqları dinləyəm. Və böyük çətinlik törədir. Yaxud belə götürək, indiki dünya bir bilgisayar dünyasıdır, internet dünyasıdır. Və bu bilgisayar, internet dünyasını labüdən dünyanı kiçildik bir kənd halına salıb və bu dünyada istər-istəməz bilgisayarda latin əlifbası aparıcıdır. Latin əlifbasının səbəbinə də hər bir kimsədə ki, batı dillərindən birisinin dərsini keçir, latin əlifbasını bilir də. Da onun çox olsa 4-5 dənə hərf öyrənəcək. Ayrı bir problemi yoxdur ki, 4-5 hərf öyrənməklə öz dilində rahatça yaza bilər. Bax, öz dilində rahatça yazmaq üçün əlifba əngəlini ortadan qaldırmalıyıq. Vahid ədəbi dil əngəlini aradan qaldırmalıyıq ki, labidən vahid ədəbi dildə yazmalıyıq. Bu bizim hələ dillə bağlı əngəllərimiz. Halbuki indi o eyni bir milli kimlik şuuru çevrəsində toparlanıb bütünləşmək ki, birinci təməldir millətləşmə. Bəs bura nə daxildir? Bayaq dedim, dil, tarix, ədəbiyyat, musiqi, məktəb, mətbuat və s.v. axırda. Dilə daxildir, gələk tarixə. Tarixə baxışımızda nə qədər fərqliliklər var. Nə qədər fərqli yanaşımlar qoyublar ortalığa. Nəticədə tarix bilgimiz eyni deyil. Halbuki biz ortaq tarix bilgisindən çıxış eləməliyik. Ortaq tarix bilgisinin yoxluğu bizim üçün böyük bir əngəldir. Bunu ortadan qaldırmalı və bütünləşməliyik. Tarix bilgisində bütünləşməliyik. Tarixi hafizəmiz elə olmalıdır ki, güneyli, quzeyli tam şəkildə ortaq dəyərlərə sökənsin. Tarixi şəxsiyyətlərimizdə ortaq deyək ki, dəyərlərdən çıxış etməliyik. Və sərbəylə axı ki, bunlar ciddi bir əngəllərdir ki, ortadan qaldırılmalıdır. Və bunların içərisində güneycilik, quzeycilik gerçəkdən çox ağırdır. Bu quzeycilik bir zaman
istədilər ki, hətta bunun bir ideoloji təməlini də ortaya atsınlar. Mövcud partiyalardan, bu kiçik partiyalardan birisinin sədri bir zaman bir dövlət millətçiliyi, dövlət milləti anlayışını istədi ortaya atsın və çox həddindən çox kəskin şəkildə qarşılandı. Demək olar ki, hər kəs əleyhinə çıxdı. O sırada da mən çox tənqid elədik. Sonra da bu vaxtda mən rəhmətli Əlbəz bəyə məlumat verdim və çox təəssüfləndi və dedi ki, bu sovet rejimi çox insanlarımızın şuurunu təsir göstərib və manqurtlaşdırıb. Təəssüf ki, bu manqurtluqdan hələ qurtula bilmirik də. Bu dövlət millətçiliyi ya dövlət millət anlayışı nə idi? Yəni, Azərbaycan Respublikası dövlətinin vətəndaşları millətdir. Qıraqda yaşayanlar bu millətdən deyilmiş. Və bunu da ki, buna qarşı çıxan insanların hamısının da bir səslə dedikləri məhz buydur ki, qardaş, sən çox yanılırsan. Azərbaycan Respublikası vətəndaşları bizim millətimizin bütövlükdə götürəndə 1/4, hətta 1/5 səviyyəsindədir. Nə danışırsan? Yeni təcrübə aparırsan? 50 milyonluq bir millətin 8-9 milyonunu millətə çevirəsən, bəs qalanın nə olacaq? Neçə dənə millət cəldəsən bu toplumda? Bax, toplumların millətə çevrilməsində deyək, o toplumun tarixi durumu çox ciddi rol oynayır. Toplum var ki, bəlli bir ərazidə kompakt olaraq yaşayır və dövlətin quranda o hüdudları tarixində rahatlıqla millətə çevrilə bilir. Biz isə artıq 200 ildir ki, fərqli ərazilərə səpələnmişik, fərqli dövlətlərin deyək ki, hakimiyyəti altındayıq. Bir tərəfdən İran adlanan dövlət, əvvəl Sovet dövləti, indi Azərbaycan Respublikası, bu tərəfdən Gürcüstan dövləti, dünənə qədər Ermənistan dövləti, şimdi orada da Azərbaycan insanı qalmadı, hamısını qovdular və bir qismi də Rusiya dövləti. İndi təsəvvür edin ki, bu müxtəlif dövlətlərin hakimiyyət altında olan insanımıza nə deyəcək? Bunlar bizim millət deyilmi? Və bu bizim vətəndaşımız olmaya bilər, amma bu bizim millətimizdir axı. Və ona görə də millətlə vətəndaşı eyniləşdirənmərik. Və buradan da indi biz dedim, millət anlayışına toxunmayaq, nə qədər toxunmasaq da söz gətirir, ora çıxadır, labüdən bir şey toxunmalıyıq. Millət anlayışının elmdə tərifini deməyim, daha çox model olaraq iki modelindən daha çox danışırlar, əsasən qərb ədəbiyyatında, batı ədəbiyyatında. Onun biri fransız modeli adlanır, biri alman modeli, yaxud biri etnik model, biri siyasi model. Fransız modeli siyasi modeldir, Alman modeli etnik modeldir. Ki burada da mahiyyət nədəydi? Fransada Elzas və Lotaringiya əraziləri var ki, o ərazilərin əhalisi Almandılar. Amma kültür olaraq Fransız kültürün təsiri altındadılar və Fransa vətəndaşlarıdır. Ona görə də fransızlar millət anlayışını tanımlayanda vətəndaşlıq məsələsini əsas götürdülər və fransız dövlətinin vətəndaşlarını fransız milləti saydılar. Amma alman dövləti neçə yerə parçalanmışdı. Müxtəlif dövlətlərin tərkibində yaşayırdı və Almaniyanın birləşdirilməsi günün ən vacib məsələlərindən birisi idi. 19-cu əsrin ortalarına. Buna görə də almanlar labüdən fərqli yol tutmalıydılar. Millət anlayışının siyasi yönünü, vətəndaşlıq məsələsini əsas götürüb milləti bundan tanımlaya bilməzdilər. Ona görə də dil, milli varlığa bağlılıq, irq və soya bağlılığı, daha doğrusu dili, soyu əsas götürdülər, kültürü daha çox əsas götürdülər və Alman varlığının Alman dili və Alman soyundan gəlmə üzərində qurulduğunu irəli sürdülər. Buradan da Alman modeli ortaya çıxdı.
Türk halkları ki bir zaman Alman modelini əsas götürmüşdülər. O pan hərəkatı olaraq ki Almanlar o modeli əsas götürəndə pan hərəkatının təməlin qoydular. Pan germanizm yarandı. Və dünyada pan germanizmin həyata keçirilməsi yalnız iki modeldə mövcuddur. Bir pan germanizmdə var, bir də pan fasizmdə var. Qalan heç bir yanda həyata keçməyib. Pan germanizm və pan fasizm bu ikisi müəyyən mənada öz pan hərəkatlarını geri çərləşdirə bildilər. Amma Slavyanlarda, nə Türklərdə, nə Ərəblərdə, nə Monqollarda heç birisində bu pan hərəkatı tam olaraq həyata keçə bilmədi. Və biz klasik pan hərəkatından imtina eləyib yeni transları Məhməd Əmin səbəbindən yaratmaqla hər türk toplumunun öz dövlətini qurmasını ki ortaya qoyduq. Və bundan da deyək, bizim tariximizdə yeni bir mərhələ başladı və real bir politik ortaya çıxdı. İndi şu anda Azərbaycana diqqət yetirək, Azərbaycan parçalanmış bir toplumdur. Parçalanmış toplum olaraq, əgər biz siyasi vətəndaşlığı millət anlayışının təməlinə qoymaq istəsək, o zaman Azərbaycan düşlüyü batdı, yer üzündən silindi, məhv oldu. Bizə siyasi vətəndaşlığı əsas götürmək yaramaz. Ona görə də Quzey Azərbaycanda o dövlət millətçiliyi deyilən anlayış silindi. Mümkün deyil onun ayaqda durması və onun tərəfdarları da yoxdur. Elə bir ciddi tərəfdarları yoxdur Quzey Azərbaycanda. Hə, Quzeyçilik yüngülvari şəkildə hansısa məhşət planında kimlərsə eləyə bilər, amma siyasi ideoloji planda o şey yoxdur. Siyasi ideoloji planda ciddi bir kəsim yoxdur ki, bunu ortaya qoya bilsin. Qoyar, dərhal min yerdən cavab alar və tamam hörmətdən düşər. Bir kimsə Quzeydə bunu ciddi şəkildə ortaya ata bilməz. İndi Azərbaycanın güneyində ortaya atan adamlar indi şu anda çoxalırsa, bunun da səbəbini düşünmək lazımdır. Bu iki səbəbdən ola bilər. Bir, qıraqdan bir təlqin eləsinlər, belə bir şeyi zorla sırmağa çalışsınlar içimizə, əgər milli hərəkat adamlarıdırsa bu şeyi deyənlər. İkinci ola bilər ki, heç bu deyil, daxildə sadəcə adamın düşündüyü budur, fikirləşdiyi budur. Biraz bilgisizlikdən və yaxud biraz günün şərtlərinə uyğun olaraq hansısa bir duyğudan irəli gələrək bu şeyi deyə bilir. Amma çox böyük xatalı bir məsələdir. Milli varlığımıza, millətləşmə prosesimizə zərbə vuran, bizim millətləşmə prosesimizin faktiki qabağını almağa yönəlmiş olan bir yanlışlıqdır. Və nətər deyirlər, təkcə yanlışlıqlar qorxulu bir yanlışlıqdır. Belə bir şey ola bilməz. Azərbaycan türklüyü nə Azərbaycanın quzeyində bir millətə çevrilə biləcək güneysiz, nə də güney quzeysiz ayrıcə bir millətə çevrilə biləcək. Mümkün deyil. Dövlət qura bilərik, amma milləti yaranması mümkün deyil. Çünki burada tarixən bir məsələ var. Dövlət millət yaradır, ya millət dövlət yaradır? Bu çox ciddi bir məsələdir. Dünyada bunun hər ikisinin örnəyi var. Məsələn, deyək ki, İtaliyanın məşhur ideologlarından birisinin sözüdür, deyir, İtaliya dövlətini qurduq, indi İtaliyan millətini yaradaq. Yəni, dövlət millətin yaranmasına rəhbərli eləsin. Yaxud Polşada, çağdaş Polşanın qurucusu General Pilsudskinin sözüdür, millət dövlət yox, dövlət millət yaradır. Bu, onların durumuna bağlı bir məsələ idi. Bizdə bəzəkdədir. Hə, indi orasını deyim ki, bu amma yanlış bir məsələ deyil. Ha, bax, o millətləşmənin birinci yolu ki var, dövlətin rəhbərliyi ilə millətin yaranması. Ha, o deməkdir ki, həqiqətən dövlətin rəhbərliyi ilə millət yarana bilir. Amma bizim indi şanda hansı dövlətimiz bu prosesə rəhbərliyi eləcək? Güneydə belə bir dövlət yox. Düzdür mü? Düz. Quzeydə bir müstəqil dövlətimiz var, amma bu dövlətin sükanı arxasında olan iqtidar millətləşmə prosesinin hər üç təməlinə diqqət yetir. Eyni bir milli kimlik birinci üçün çevrəsində toparlanan bütünləşmə başdan ayağa zərbə vurdu bu milli kimlik birinci çevrəsində toparlanan bütünləşməyə. Dövlət dilimizin türk dili olmasını attı qırağa. Azərbaycanlılıq məsələsini qabardır, amma bunu da yanlış qabardır. Bir də görsünüz ki, məsələn, statistik hesablamaya bax,
Azərbaycan Respublikasının əhalisini təkmin verir. Azərbaycan Respublikası əhalisinin haradasa 93% yaxını Azərbaycanlılardan ibarətdir. 0,3% deyək talışlardır, 0,3% ruslardır, 0,2% ləzgilərdir və s. Baxır. Məyər talış, ləzgi Azərbaycanda deyilmi? Azərbaycanda yaşayan bu az sayılı xalqlar, etnik qruplar Azərbaycanda deyillərmi? Nə cür oldu bunların biri talış, ləzgi adlandı, o biri Azərbaycanda adlandı? Və bəzən deyirlər ki, ləzgilərlə Azərbaycanlar qardaşdır, başa düşdük. Ləzgi Azərbaycanda deyil ki, ləzgi ilə Azərbaycanda qardaş olsun. İkisi də Azərbaycanlıdır. Türk adını dilə gətirmək istəmirlər. Türk adını dilə gətirmək istəmirlərsə, o deməkdir ki, güneydə ki, 40 milyon insan özünə Türk deyil, quzeydə Türk yoxdur, güneydə Türk var. Sanki belə bir nağıl çıxır ortalığa. Demək, burada zərbə var. Ki, ideoloji bütünləşmə baxımından ideologiyaları yoxdur ki. Və şəxsiyyətə pərəstiş üzərində qurulmuş bir xətti və demokratikləşmə səbəbinə imum milli iradənin yaranması da sıfır nöqtəsindədir. Çünki o demokratikləşmə yoxdur. Və bunların yoxluğu o deməkdir ki, millətləşmə prosesimizə quzeydə çox ciddi zərbə ilə iqtidarın özü tərəfindən gəlir. Mən dövlət demirəm, çünki dövlət iqtidarın, müxalifətin və xalqın ortaq təşkilat formasıdır. İqtidar demir, müxalifət deyir, xalq deyir bu sözü. Amma iqtidar demir. Və iqtidar dəyişiləndən sonra yenə dövlət səviyyəsində qəbul olunacaq və deyiləcək bu sözlər. Amma endişanda bu dövlət bu prosesə rəhbərlik edə bilmir. Və yaxud çox zəif rəhbərlik edir. Və bu zəif rəhbərliklə də 50 milyonluq Azərbaycan türklüyünün millətləşmə prosesini ki, bu dövlət rəhbərliyi eləsin, indişanda o görünmür. Üfüqdə ola bilər, indişanda isə yoxdur. Demək, burada istər güneydə, istər quzeydə bütün ağırlıq düşür aydınların üstünə, ziyalıların üstünə, milli hərəkatın o öncül, göncül kəsiminin üstünə. Onlar da bu məsələdə sorumludur, cavabdehdir. Onlar bütün əngəllərin qarşısının alınmasında ciddi fəaliyyət göstərməlidirlər. Heç bir iç və dış əngəlin milli hərəkatımıza ləkə gətirməsinə, milli hərəkatımızı axsatmasına, yerində saymasına, milli hərəkatımızı doğru yoldan saptırmasına imkan verməməlidirlər. Və bu baxımdan da mən elə bilirəm ki, ciddi şəkildə hamımızın borcudur, xüsusən bu öncül və yöncül kəsimin, belə deyək, milli hərəkat fəallarının borcudur ki, bu cür əngəllərə qarşı açıq-aşkar birbaşa mübarizə aparsınlar. Və təbii ki, əngəllər çoxdur. Mən sadəcə bir neçəsinin adını çəkdim. Amma çox əngəllər. Çox təşəkkür edirəm sizdən, Arif bəy Rəhimoğlu, ki bizim səsimizə səs verdiniz. Çox ürəyimiz istəyir ki, bu mövzunu açıq və geniş aparaq. Amma təəssüflər, zaman baxımından biraz sıxıntımız vardır və zamanımız yekunlaşır. Əgər ki, son olaraq, dəyərli Arif bəy, bir nöqtəyə nəzər fikri qalıbdır. Mikrofon ixtiyarınızdadır. Buyuruz ki... Bəli. Bir, bayaq bir sual verdiniz ki, bizdə vəziyyət nə cürdür? Bəli, bizdə də millət bu işə rəhbərlik eləməlidir. Millət özünün milli dövlətin qurmalıdır. Və bu nöqtədə mən, Allah rəhmət eləsin, Elçibəyin bir devzini ortaya qoymaq istəyərdim, xatırlatmaq istəyərdim. Bütövləşmə, millətləşmə, dövlətləşmə. Bütövləşmə elə bir, bəzən onu birləşmə kimi anlamağa çalışırlar, yox. Bütövləşmə, yəni bütün millət və dövlət məsələlərimizə bütövlük təməlindən baxma. Hər şeyə bütövlük gözü ilə yanaşma. Milli kimliyimizdən tutun, dövlətimizə qədər hər şeyə bütövlük gözü ilə yanaşmalıyıq və bütövlükdə 50 milyonluq Azərbaycan türkü olaraq millətləşməliyik və dövlətləşməliyik. Və mən bu yolda 50 milyonluq Azərbaycan türklüyünün eyni bir millət və eyni bir dövlət olması yolunda ki, bugün verilən mübarizədə bu mübarizənin bütün şəhidlərinə Ulu Tanrıdan rəhmət diləyirəm, zindanlarda əziyyət çəkənlərə
qapların açmasını diləyirəm və mübarizədə öz yerində möhkəm durub bu mübarizəni aparan insanlarımıza uğur diləyirəm. Ulu Tanrı bu insanlarımıza qut versin, güc versin və öz mübarizələrinin əməyini görsünlər, öz sağlıqlarında bütöv Azərbaycanda yaşasınlar. Yalnız bunu arzulayıram. Çox təşəkkür edirik sizdən, Arif bəy. Dəyərli tamaşaçılar, əziz millətimiz və xalqımız ki, bizi hal-hazırda biz görürsünüz. Birinci sizdən sağollaşmamışdan öncə özüm bir üzr diləməliyəm. Proqramın başlayışında mən Arif bəy Rəhmoğlu'dan hər zaman dərs almışam özüm şəxs olaraq və hər zaman bizə böyük bir ustad və öyrətmən kimin nə zaman hər fikir istəmişik, Arif bəy bizə nəsil gəlməyib, təşəkkür edirəm. O qədər sevinirdim ki, Arif bəy bizim proqramımızdadır. Mən unutdum ki, sizinlə salamlaşaq və üzr diləyirəm sizdən. Və hər bir fikrimiz, dəyərli tamaşaçılar, millətimiz, qaldığımız ki, bizimlə bərabərsiniz və hər bir önəriniz vardır. Eləyə bilərsiniz ki, saftv.tv və yaxud saftv-nin sosial mediada, Facebook, Telegram, Instagram kanallarına fikirlərinizi yazasınız və bizimlə paylaşasınız. Gələn görüşlərə qədər hamınızı gözəl Allaha tapşırırıq. Sağ olun, sağ yaşayın. Mehmet Amin Rasulzade bir deryadır. Bir deryadır, bir büyük deyək, okuyandır. Biz onu öyrənməliyik ve gelecek nesillerimiz de öyrənəcək. Öyrəndikcən də bir 100 illik, bəlkə də 150 illik bizim ideyamızın məhvəri Mehmet Amin Rasulzade'nin fikirleri ve ideyaları olacaktır. Bunun başka yolu yoktur. Yani bu başka yolu yoktur. Yani bu cür yaradılıbdır. Tanrı bu adama çok büyük şərəf, çok büyük yüksəklik, istedad veribdir. Mehmet Emin Resulzade ona göre peygamberane bir kişidir ki, bir bayrak yaradıb, bu bayrak Azerbaycan halkı, bu Azerbaycan türkleri durduqca yaşayacaktır. Ve biz sevinirik ki, bu bayrak indi Azerbaycanın güneyinde hələ ki sandıqlarda, boxçalarda saxlanılır, öpülür ve onu bəzən sandıqdan çıxardıb ağlayaraq öpüb qoyurlar sandığa. Və bir zaman gələcək biz dediyimiz üçün o bayraq orada dalğalanacaq. Mehmet Emin Azərbaycanı bütöv həmişə ruhunda saxlamışdı. Mehmet Emin'in həmin vaxtda eyni ilə deyək ki, dostumu, yoldaşımı və söhbət elədiyi, bu fikrə düşdüyü adamlardan birisi Şeyh Mehmet Xiyabanidir. Və bu iki şəxsiyyət Azərbaycanın bütövlüyündə ilk dəfə fikir söyləyən adamlar olublar. Və o zaman Azərbaycanın vahid xəritəsi çəkilməyə başlayıb. Çox təəssüf, Allah şeytana lənət eləsin, Rus imperiyası bir şeytan kimi gəlib bu işin başa çatmasına imkan vermədi. Biz o yolu yenidən başlamışıq və bu yolu gedəcəyik. Bu yolu iki böyük dahimiz, Şeyh Məhməd Xiyabani ilə Məhməd Əmiş Rəsulzadə qoyubdur. Biz o yolu gedəcəyik, axırda da elə o fikirlərində sizdən ayrılıram. Orada bir yol var uzaqda, o yol bizim yolumuzdur. Dönməsək də, varmasaq da, o yol bizim yolumuz. Sağ ol. Açın çantanı
Bakın nefsim var, bir çift buldum ayla. Bir nefesim var, alın yemendir, gülüşemendir. Giden gelmiyor, acep nedendir. Burası hoştur, yolu yokuştur. Giden gelmiyor, acep neymiştir. Kışlanın önünde sıratı yükler, oturmuş bin başını. Asker öğütler Yemen'e gidiyor. Baba yiğitler alı Yemen'dir, gülümsemendir. Giden gelmiyor, acep neden. Burası hoştur, yolu yokuşlur, giden gelmiyor, acep ne işti. We'll be right back.
Karabaş. Hansı kuvveler dalında kim durursa o çıkmalıdır demeli ki ben. Но силы, которые стоят за вооруженными формированиями на Горном Карабахе, должны заявить о том, что именно мы ими руководим. Я как президент могу призвать... Мне могу призвать все силы прекратить огонь, и они мне подчинятся. Все силы. Но пусть выплывут все силы, которые воюют против нас. Пусть они тоже возьмут на себя ответственность за прекращение огня в Нагорном Карабахе. По-другому решить этот вопрос невозможно. Мы остановили огонь. На второй день... В лачине 20 было уничтожено со стороны Армении 20 женщин, стариков и детей. Мы спросили, почему, ведь прекращают огонь. Нам ответили, что возможно это вооруженные формирования, какие-то размещенные в лесах Нагорного Карабаха, мы не отвечаем за них, мы несем за них ответственность. Но если так, если есть силы, которые не подчиняются указанию президента Армении о прекращении огня, мы тогда будем иметь дело с теми, кто подчинится. Возможно прекратить огонь. Последовательно, в различных районах мы можем постепенно прекращать огонь. Сначала на границах Армении и Азербайджана, затем в Карабахе, в различных населенных пунктах. Üçüncü, dördüncü mesele, adamlar koysun, Lasin koridorunda adam oturursun. İlk anda bütün hümanitar yardım kesilsin. Это могли бы контролировать наблюдатели. И от Москвы, и от Казахстана. Beş nefer diyecek ki mesela, İngiltere'nin, beş nefer diyecek ki mesela, Kürdistan. И от Британии, и от Грузии. Нетрудно ведь найти этих наблюдателей. Orada nezaret edilecek, yazılacak ki, buradan silah geçmedi. Будет сидеть на границе наблюдатель и отмечать. Прошло отсюда. Оружие или нет, стреляли ли здесь или нет, или прошли только гуманитарные группы. Мир беспокоится. Но мне кажется, что даже международная общественность не уделяет должного внимания событиям, происходящих в Закавказе. Будет это Буш, будет это господин Ельцин. Мне кажется, что они тоже интересуются этой проблемой несколько эпизодически. Их можно понять. Конечно, есть глобальные государственные проблемы. У них в государстве. Но мне кажется, можно было бы уделить больше внимания. Если возьмут под контроль события, происходящие здесь, скажем, несколько руководителей крупнейших государств, ну, таких как господин Ельцин, господин Кравчук, господин Митеран, господин Буш, Сулейман Демирель. Если они будут держать все это под постоянным контролем, все это мы могли бы решить в течение одной недели по линии СБСЕ. Спасибо, господин президент. А я просто еще раз хочу, по-моему, вы сказали очень важную вещь. И я так понимаю, Азербайджан и президент его готов принять услуги или посредническую роль вот этих государств, этих лиц, о которых вы только сейчас называли. Я не имею в виду государство. Я имею в виду СБСЕ. Я понял. Эти государства должны лишь действовать через механизмы СБСЕ. И эти лица, которые я назвал, они должны действовать через механизмы СБСЕ. Чтобы завтра ни Петросян, ни я не могли бы отказаться от своей подписи. Ведь мы подписывали подобные договоры и в Тегеране, и сразу же после этого со стороны Армении были захвачены Ходжалы и Шуша. Затем и Лачин.
Если мы будем подписывать документы, и война будет продолжаться, так нельзя. Народы должны верить, что если поставлена подпись, то за ними стоят не просто Абульфас и Петросян, то за подписями, этими гарантами этих подписей выступают и Буш, и Ельцин, и остальные через механизм СБСЕ. Я понял, спасибо. Господин президент, еще один очень важный вопрос, который интересует очень многих. Я хотел бы вспомнить, что вы однажды говорили... Ваши слова. Мы против вхождения Азербайджана в СНГ. Суверенный, независимый Азербайджан – наша цель. Сегодня, видимо, цель эта достигнута. Суверенный, независимый Азербайджан. Изменились ли условия и видите ли вы возможность вхождения Азербайджана в СНГ? И если да, то какие для этого условия? Если нет, то почему? Нет. Шахсен. Я лично... Я не говорю пока... О настроениях в нашем парламенте, но я лично против этого. Пока Азербайджан не стал независимым государством. Это формальная независимость. Когда мы говорим независимое государство, нас учили на уроках истории. Атрибуты независимости – это национальная валюta. Ve özünün ya valyuta ya da kızıl sermayesi olur. И... Bundan sonra bu devlet müstakil. Золотой запас. Азербайджанда юк. Азербайджан тогда это независимое государство. Пока у нас этого нет. У нас не государство. Наши границы не охраняются. У нас нет пока армии, способной защитить Азербайджан. Пулу, hele dövriye teze bırakılıptır. Мы только-только пустили в оборот национальную валюту. И мы не знаем, как он выдержит конкуренцию с российским рублем. Нет у нас золотого запаса. Когда мы пришли к власти, у Азербайджана не было элементарно ни килограмма золота. Ну, о какой независимости может пока идти речь? Ни Казахстан, ни Казахстан, ни Узбекистан, ни другие государства, входящие в СНГ, я пока не считаю независимыми, ибо нет вот этих атрибутов. Нет механизма пока. СНГ. Возможно, я говорю несколько резко, может, мне не нужно так говорить. Одни считают, что нужно входить в СНГ из-за страха, что, мол, возможно, там ну, какое-то военное вмешательство нас заставят войти в СНГ. Другие говорят, не нужно входить в СНГ. Есть государства, которые называют независимыми, называются независимыми, а у правления опять находится та же коммунистическая партия и те же лидеры, переименованная коммунистическая партия. Должны быть разработаны механизмы СНГ. Это не должно создаваться сверху. Это была система маленьких, тоталитарная система, состоящая из маленьких тоталитарных государств. В самих этих республиках должны произойти эти процессы, а потом уже мы должны какие-то рассуждать о каких-то механизмах подобных СНГ. Я буквально через 3 дня после объявления об СНГ, я сказал, что это долго не протянет. Ну, почему-то слишком долго существует СНГ. Нет, долго не просуществует. Позвольте перевести беседу в несколько иное русло. Может быть, вы согласитесь с тем, что едва ли не самой серьезной позицией для власти являются трудности в экономике, в социальном положении людей. В чем коротко суть экономических преобразований в Азербайджане и возможно ли их вести сколько-нибудь последовательно при ситуации с военными действиями, при полумиллионной армии беженцев,
при, как нам говорят, том, что здесь около миллиона безработных. Можно ли здесь вести, так сказать, экономические преобразования в соответствии с замыслом, который вы, так сказать, имеете? Извините, нас много, а вы один. И я просто, можно я расширю немножко этот вопрос? Наряду с экономикой, есть ли у вас определенная политическая философия? То есть, какого типа общества будет Азербайджан? Вы сказали, что сначала должны развиться эти государства, потом объединяться. Какой тип общества вы видите реальным и перспективным для Азербайджана? И еще под вопросом, имели ли вы эти представления до вашего избрания президента? Вынашивали ли вы их раньше? Созревали ли эти представления раньше? Или всерьез вы задумались о политической философии, о модели общества только после избрания вас президента? Нет. Я с юности думал об этом. Конечно, для меня многое тогда было неясно, но в принципе я уже в юности это определил, эти направления. Знают об этом и мои товарищи. В 75-м году, когда я был осужден, уже тогда эти мысли, об этом я писал в своих статьях, говорил в своих выступлениях. Говорил о неизбежности крушения тоталитарных систем, говорил тогда и о Югославии. Я не хочу сейчас упоминать отдельные какие-то государства. Иран, например, система, которая существовать не может. Она тоталитарна, она развалится. Народы сами будут определять свою судьбу. Не может быть. Ведь невозможно, чтобы не было, скажем, в ООН представителей тамилов в миссии. Азербайджан должен, уже тогда я говорил, что Азербайджан должен отделиться, он будет независим. Доживу ли я, увижу ли это? Это не важно, но этот процесс произойдет. А какой-то новой системе, я не хочу говорить, это просто неправильно. Ну, я мог бы, например, привести пример, скажем, государственную модель, скажем, Швеции. И Швейцарии. Возможно, это было связано с тем, что уже в юности я читал Ленина. Он, возможно, мне дал информацию впервые о построение швейцарском, где, я думал о том, что если, скажем, в Швейцарии три языка, это государственные языки, то, скажем, потом же, подобным же образом можно, скажем, использовать в Закавказье языки, скажем, армянский, грузинский, азербайджанский. Но, в принципе, я не задумывался о том, какую там модель принять. Можно так сказать, что, в общем, я бы хотел, чтобы в Азербайджане было то общество, подобное тому европейскому, где люди живут лучше всего. Прежде всего, уважение, соблюдение прав человека. Возьмите Данию, возьмите любую другую европейскую страну. У нас происходит. Умирают десятки людей, об этом не знают. Ну вот, пусть погибнет кто-нибудь, скажем,
Biz onu görmürsək ki, o gün il budur ubiz какой-то европейской страны. Elində xüsusi bir fəlsəfə ilə fikirləşib hansısa dövlətdir. Mən elə düşünürəm. Кажется, я отодвинул своим вопросом предыдущий. Хотелось бы не оставить без, без ответа вопрос об основных направлениях экономических преобразований и о том, как на этом сказывается ситуация с беженцами. Бурзанда Азербайджанын индичи вазияти. Она гюрю чух агарачи. Азербайджан хэм... Положение Азербайджана тяжело по той причине, что в экономическом плане Азербайджан был очень тесно связан с СССР и довольно трудно определить, с какой стороны. Во-первых, это связи мафиозные, это теневая экономика. Попробуйте проследить, куда из Азербайджана выходит нефть. Азербайджан производят столько нефти, и вот представьте себе сейчас, скажем, в Азербайджане всего горючего всего на 5 дней. Yani bu sistem dağılıb. Dağılanda bu sistem разрушен. Azerbaycan'da sərhədləri möhkəmlətmək, kömürük qoymaq, ciddi kömürük. Нужно укрепить границы. Республикада нам установить таможенную службу и установить строжайший контроль над тем, что вывозится из республики и что и на основе этого определить, что можно вывозить. Birinci şərt oradan başlanmalı. Naladis statistiçisku službu. Niyə statistiki yox. Azərbaycan? 3 ton pambıq yığırda, yalanı yazdı 9 ton yığılıbdır. İndi o statistikanı heç də eləmək olmaz. Gerek statistika, yeni statistika. Statistika naşı... Ya yeni tərtiblər... Ni для кого не секрет, что опиралась раньше на приписки. Onu həll olunan sonra, müəyyən qədər artıq bizdə qənaət yaranıb ki, çox böyük ehtiyatımız var, yəni gücümüz var, eləyə bilərik. Решив эту проблему, можем говорить о своих возможностях, о своих потенциалах. Bunu məsəl üçün deyək ki, bütün sistemin eləsi fabrikdə açacaq ya da filan şey edəcək. Bu demək ki, iqtisadiyyatı bu şəkildə. İkincisi, yarım milyon qaçqından artıq bu большая проблема 200 minini biz işlə və evinə təmin eləmiş. Проблема беженцев. Вы правильно указали на это. Из 500 тысяч беженцев, о которых вы говорите, уже 200 тысяч мы обеспечили рабочими местами. Bunu tənzimləmək lazımdır. Sonra isə iqtisadi resursa... Необходима система, государственная система, которая будет заниматься этим. Biz bu böhrandan təribən 8 ay, 1 ilə və yaxud da gələn il bu vaxta kimi çıxa biləcəyik. Я считаю, что через год мы стабилизируем экономическую ситуацию в республике. У Азербайджана есть экономия, есть потенциал для этого. Keçmiş Sovet respublikaları içərisində nisbətən ən yaxşı vəziyyətdə olanıb. И, по моему мнению, в Азербайджане люди... людям жить намного легче, чем в других бывших республиках СНГ. Есть у нас распределение и по талонам, практикуются и коммерческие цены. Есть еще проблемы, которые есть у нас потенциал, который мы еще можем использовать. Но самое важное сейчас, самая наша большая проблема, это война между Арменией и Азербайджаном. 20 миллион, 25 миллион арасында рубль мухарбе хашлиш. Обе республики тратят от 25 до 30 миллионов рублей в день на военные нужды. Вы посмотрите, что творится на границе. Идет огонь. Если мы просто чисто предварительно посчитаем, то тот огнезапас, который израсходовался с обеих сторон, то мы выясним, что вы убедитесь, что такая сумма действительно затрачивается. Война нам очень мешает. И если мы прекратим войну, нам будет довольно легко вывести республику из положения. Если не прекратить войну, положение обеих сторон будет тяжело. Нет горючего. Что мы будем делать зимой?
Половина населения эмигрирует из обеих республик в связи с экономическим положением. Даже из Азербайджана, где относительно стабильная ситуация, наблюдается эмиграция населения. И причиной этому война, то есть чувство неопределенности, которое возникает у людей из-за войны, люди волнуются. Чрезвычайно болезненный уровень безработицы, чтобы мы не забыли о тех, кто слушает нас и кого волнует их судьба, судьба семей. Проблема безработицы. Должна решаться так. Речь идет о 100.000-200.000-е kadar çıkır. Ama sonra da biz bunu hesaplayırız. Yani mesela bize evler katından çok. Ну, у нас считается так, что, значит, 1 400 000 – это неработающих трудоспособного населения. Но затем при подсчете выясняется, что наша, скажем, большая часть этого населения – это женщины-домохозяйки, это в наших семьях. Если даже им дать работу, то они не будут работать. Другая часть – это та часть, которая не имеет постоянного места работы. Она работает, скажем, сезонно. Работает летом, это в основном сельскохозяйственное население, летом в течение 5-6 месяцев. Положение, конечно, серьезное, но не такое, чтобы был там массовый голод, массовый кризис. Мы предусматриваем оказывать безработным материальную помощь. И мы постараемся, чтобы в ближайшее время нижайший предел зарплаты был выше 1000 рублей. И будет оказана большая помощь, материальная помощь и безработным тоже. Господин президент, позвольте вам тоже задать вопрос. Ну, мы сегодня знаем, что сегодня парламента у вас нет. Функции представительной власти выполняет мини-меджлис. Скоро грядут выборы. Осталось буквально 2 с небольшим месяца. Набирает силу ваша оппозиционная партия, партия национальной независимости. Как вообще вы предвидите исход этих выборов? Тем более, что в той новой партии много ваших недавних друзей, коллег, с которыми мы вместе выступали в Народном фронте. И насколько принципиально ваше расхождение с лидерами этой партии? Можно сказать, и в шутку всерьез, что меня это не касается, я буду 5 лет сидеть на своем президентском кресле. Какая партия победит, это их дело. Я бы очень хотел, чтобы на выборах, скажем, победил бы Народный фронт. Но ведь и те ребята, которые в других оппозиционных партиях, они тоже наши товарищи, бывшие члены Народного фронта, они в оппозиции не ко мне, ну, в оппозиции где-то друг к другу. И те личные разногласия, которые между ними были, в дальнейшем, когда они организовали свою партию, это уже превратилось в конкуренцию различных политических партий. Пусть будет больше партий, пусть будет 4-5 партий, которые будут действительно вести конкурентную, вести политическую борьбу. Мне кажется, что всего 3 силы в Азербайджане, которые способны действовать в дальнейшем и превратиться в серьезную политическую силу. Во-первых, это Народный фронт Азербайджана. Народный фронт Азербайджана – это те люди, которые не являются членами никаких партий. Так я, например, не являюсь членом никакой партии, я просто член Народного фронта. Во-вторых, это партия Мусават. Мусават, который собрал вокруг себя довольно сильный интеллектуальный потенциал. И в-третьих, это партия национальной независимости.
где собрано довольно много экономистов. Вот эти три силы будут вести на выборах борьбу, и каждая из них могла бы взять по 30-40%. Если бы у нас была американская система, то есть президент выбирает со стороны народа, а парламент занимается только законодательством, то нет проблем. Все эти три силы будут сидеть в парламенте и заниматься законодательством. Другое дело, если мы выберем систему, избирательную систему, как в Турции, то есть победившая на выборах сила составляет правительство, тогда будет труднее. Тогда, возможно, как выход из положения может рассматриваться как коалиционное правительство. Коалиционное правительство из НФА, партии национальной независимости и Мусават. И возможно, чтобы как-то урегулировать разногласия, мы должны провести референдум. Есть такое мнение. Должны провести референдум и выбрать вот один из этих путей. Скажем, американский или турецкий. Наверное, мы закончим это до апреля, до мая месяца. Мы опаздываем. Если не будет в Азербайджане законно избранного парламента, то может измениться стабильная ситуация, ситуация может дестабилизироваться. У нас должен быть законно избранный парламент. Законно избранный парламент на основе нового закона о выборах. Президент, я хочу вновь вернуться от внутренних проблем Азербайджана к внешним его проблемам. И у меня два связанных друг с другом вопроса. Первый, не могли бы вы описать какие-то основные принципы внешней политики Азербайджана? Сейчас вы нарисовали такую довольно масштабную картину демократизации режимов этого региона. Дошли вплоть до Китая, если правильный был перевод у нас. А вот в этой связи, какова внешняя политика Азербайджана сегодня? Это первое. И второй вопрос. Как вы оцениваете внешнюю политику России сегодня применительно к этому региону? К Закавказью, Кавказу и вот к южному региону бывшего Союза? Азербайджанın xarici siyasətində bu sualları bir neçə cür verirlər. Внешняя политика... По поводу внешней политики Азербайджана раздаются различные вопросы. Türkiye vasitəsilə çıxacaqsınız, yoxsa Rusiya vasitəsilə? Будете ли выходить на Европу с помощью России или же Турции? Bizim sualımız belədir ki, biz müstəqil Azərbaycanıq. Мы отвечаем так, что мы независимое государство и будем стараться налаживать непосредственные связи. Современная технология связи настолько развита, что не нужно, скажем, чтобы общаться с Соединенными Штатами, обязательно, не нужно для общения с Соединенными Штатами обязательно посредничеством в России. Поэтому Азербайджан выступает сторонником установления непосредственных, речь может идти лишь об установлении непосредственных связей. Мы будем основываться на принципах мировой, общепризнанные принципы мировой внешней политики. Азербайджан имеет особенность в том, что он размещен на стыке Азии и Европы, Европы, и мы намерены превратиться, достигнуть уровня передовых европейских государств. Например, Израиль, Соединенные Штаты, Япония, они нам довольно выгодные партнеры в области приобретения новых технологий, и мы намерены использовать эти связи для поднятия своей экономики. Касается России,
Мы думаем, что это будет ближайший экономический партнер Азербайджан. Если с другими государствами нам необходимо налаживать новые связи, то с Россией у нас эти отношения есть. И отношения между Россией и Азербайджаном будут построены на абсолютно взаимовыгодных принципах. Я говорил с господином Ельциным. У нас много единых целей. Ну, так, например, мы решаем вместе вопросы бывшей советско-иранской границы. Сейчас у нас установлен совместный надзор. Что касается границы с Россией, то мы не хотим установления режима государственной границы. Могу привести еще один пример. У нас в Азербайджане довольно большая установка РЛС, радиолокационная станция. Это РЛС настолько мощна, что использует ее потенциал и Россия, и Соединенные Штаты. Есть у нас единый Каспийский бассейн. Есть у нас традиционные торговые связи. Нам нельзя допустить разрыва научных связей наших научных кадров. Ведь довольно длительное время российские и азербайджанские ученые работали вместе, московские в Баку, бакинские в Москве. И нам, если мы разрушим эти связи, нам не удастся восстановить их буквально в течение десятилетий. Есть один принцип – взаимовыгодность. Что касается роли России в нашем регионе, это довольно сложно. В России тоже, мне кажется, что пока не оформилась единая политическая линия. Много политических групп, которые, линия которых преобладает во времени, линия той или другой группы. Это было и раньше. Например, Горбачев хотел в Карабахе вести одну линию, кадры Комитета государственной безопасности проводили абсолютно другую. И кто сейчас определяет политику, позицию России в Закавказье, это определить довольно трудно. И потом вдруг выясняется, что есть несколько групп, скажем, в самом российском руководстве, которые борются за преобладание той или иной линии. Нам говорят, там istəmirəm dəqiq deyim məsələni. Ha bilməmiz Volski hakimiyyətə gələcək, nə edəcək, hansı tərəfə meyilli. Нам иногда говорят. Volski gəlsə məsəl üçün deyək ki, не торопитесь. Ermənistanı müdafiəçi azad. Может измениться ситуация в России, скажем, может прийти к власти, скажем, Volski, который не любит Азербайджан, или придет русский, который будет вам помогать. Вы знаете, эти слухи довольно сильно муссируются, и у нас вот среди общественности они создают некоторые опасения, как может повернуться, скажем, события в России, и как может измениться позиция России по отношению к Азербайджану. Господин президент, 26 сентября, 100 дней вашего президентства. 26 сентября, 100 дней вашего президентства, как нам сообщили. Ну, это, конечно, условная дата, но вместе с тем она, наверное, уже вам позволяет сделать какие-то выводы о государственной тяжести, вот бремени этого, ответственности за государство. Но я бы хотел спросить о другом. Вы носитель демократической идеи. Мы понимаем ваше убеждение и ваше устремление. Но скажите, господин президент, вы уверены в том,
что Азербайджан при каких-то определенных условиях вдруг не попытается вернуться, подталкиваемые политическими силами, к какой-нибудь тоталитарной системе, в каком-либо виде. Ведь мы только, так сказать, ушли от тоталитаризма. Вы вначале сами говорили, что мы все еще люди того времени и пребываем в нем. И это совершенно верно. И система управления, и система экономики все остается в прежнем мире. И опасность ревизии, допустим, попыток демократизировать общество, она, в общем, существует не в России, во всех новых государствах. Я думаю, есть и в Азербайджане. Вот с этой точки зрения... Демократия уверенно чувствует себя в Азербайджане? Ben o fikirde tamamıyla demek ki yönetirim. Demiş ki istiyorsa bugün olmasın. Lakin evvelden de. Ben bir tarihçi kimi meseleye bakıyorum. Я отношусь к этой проблеме как историк. Я, daha doğrusu çalışırım ki meseleye tarihin felsefesi gözüyle bak. То есть подойти к вопросу с точки зрения исторической необходимости. Olabilsin ki biz, исторической философии, прошу прощения. Sırf o, yani sözün asıl manasındaki demokratiya bir kadar geçecek. Ancak o demokratiya giden мы... Avrupa tipli devletin kurulmasına geçecek. До демократического, скажем, европейского, демократического сознания несколько поздно, но до построения государства типа европейского, демократического, европейского мы этого достигнем, я думаю, в ближайшем будущем. Возможно, она потерпит какое-то поражение, но это поражение все равно будет носить временный характер. И господство, значит, победа демократического строя, она неизбежна. И в такой ситуации от руководителя требуется одно, лишь чтобы этот процесс происходил как можно больше, как можно безболезненнее, как можно без жертв. Другого пути нет. Никто не сможет остановить этот процесс. Это, к этому стремится развитие всей мировой цивилизации. Это не мы это делаем. Никто не сможет, никакая сила не сможет остановить этот процесс. Можно привести пример. Прошу прощения. Когда начиналось движение в Таджикистане, охарактеризовали его как фундаменталистское. Я говорил тогда, что не может быть это фундаменталистское. Они хотят своей свободы. Они не могут освободиться за счет религии. И сегодня уже стали называть движение в Таджикистане национально-освободительным, несмотря на то, что раньше называли исламскую фундаменталистку. Сейчас не говорят там, что нам нужна религия, они говорят, нам нужно государство. Либо мы должны дать этим народам современное государственное устройство, вы должны жить, либо люди должны жить как в Европе, как в Англии, в Германии, или же люди не смогут по-другому жить. Я и, думаю, мои коллеги разделят это мнение, признательны за вашу искренность. Нам было с вами интересно. Мы надеемся, что телезрители, которые будут смотреть эту передачу, тоже испытают интерес. И лелеем надежду, что и вам с нами тоже было интересно. Спасибо большое. Я благодарю вас и приношу вам свою признательность. Я очень хотел бы довести и до вашего сведения, и до сведения телезрителей, что я не чувствую себя пока как настоящий президент. Для этого должны быть какие-то привычки, какой-то этикет. Я человек, пришедший с площади, человек, который требовал демократии на площадях, на митингах. Я пришел из движения. Я председатель Народного фронта Азербайджана.
и одновременно президент. И сейчас я между этими двумя должностями. Мне иногда задают вопрос, что мол, вы взяли вот этого, нужно взять этого человека на какую-то должность, и я не знаю, куда подписаться, и мне показывают, что вот подпись должна быть поставлена здесь. Но я думаю, постепенно научимся. Точно так же нужно учиться и демократии. Это наши условия жизни, это наша психология. Это все должно победить прежде всего наши психологии. И дошедшие до этого народа со своим сознанием до демократии, они счастливые народы. Сначала мы это опасаемся, боимся критики. А сейчас мне рисуют мои карикатуры. И я отношусь к этому нормально, а когда не рисуют, я даже удивляюсь, почему не рисуют карикатуры. Это справедливое замечание. Тем более мы желаем вам успехов, вот такой же уверенности, убежденности. Естественно, здоровья вам и вашей семье. Спасибо еще раз. Благодарю вас. Вы смотрели передачу «Клуб главных редакторов». Встречу с президентом Республики Азербайджан Альчубеем Абульфазом Эльчебеем вел главный редактор газеты «Известия» Игорь Голембьевский. Denize dönmek istiyorum. İstiyorum Mavi aynasında Suların Boy verip Görünmek istiyorum Denize dönmek Denize dönmek istiyorum Gemiler gider Aydın ufuklara gemiler gider Gergin beyaz yelkenleri doldurmaz keder Gemiler gider Aydın ufuklara gemiler gider Gergin beyaz yelkenleri doldurmaz keder Elbet ömrüm gemilerde bir gün olsun nöbete yeter Ve madem ki bir gün ölüm mukadder Ben sularda batan bir ışık gibi Ben sularda batan bir ışık gibi Sularda sönmek istiyorum Ben sularda batan bir ışık gibi Ben sularda batan
bir ışık gibi. Sularda sönmek istiyorum. Denize dönmek istiyorum. Estetim Balaton'un ak kırmızıların ısık güldün şıbırgan min sırların. Estetim özkemcirim artaşındı orman kılam ben sen için öz başımdı. Hayda cürsün, hayda bulsun meni menen. Cürgümdü, gönülümdü, ahtım eken. Suyun sürü, haygırsa da menin canım. Seni menen, ahta cürtüm. Hırzıstanım en erdin merin dökün gözlerindü. Babardın unutulmaz sözlerindü. Suyun suda bayılırsa da benim canım senin önün. Atacurdum Kırgızistan'ım. Gönlümdü,
atım kömür. Suyun suda, ayırsa da mümkün. Senin önüm atacım, ırsalım. Önelerdin, merin dükkün gözlerinde. Babalardın, unutulmaz sözlerinde. Suyun suda, ayırsa da benim canım. Seni benim atacaktım, Kırgızistan'ım.